Oktyabrın 29-da İstanbul'da Azərbaycan, Türkiyə və Gürcüstanın Xarici İşlər Nazirlərinin 7-ci üç tərəfli görüşü keçirilib. Görüşdə diqqət çəkən məqamlardan biri Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarovun çıxışı ilə bağlıdır. Belə ki, Nazir Elmar Məmmədyarov ana dilində çıxış edərkən rabitəsiz ifadələr işlətməsi anlaşılmazlıq yaradıb ki, bu da sosial şəbəkələrdə geniş diskussiyalara səbəb olub. Milli Məclisin deputatı Fəzail Ağamalı Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarovun məşhur çıxışına qulaq asdığını bildirib. Düzü, Elmar Məmmədyarovun çıxışına qulaq asdım, amma heç nə başa düşə bilmədim. Hər hansı nazirin öz dilində danışa bilməməsi yaxşı hal deyil. Bütün nazirlər, dövlət məmurları Azərbaycan dilində danışmağa və dilini mükəmməl şəkildə bilməyə borcludur. Millət vəkili Aqil Abbas isə deyib ki, hər bir dövlət məmuru kimliyindən asılı olmayaraq dövlət dili olan Azərbaycan dilini səlis bilməlidir. Əgər bir məmur Azərbaycan dilini bilmirsə, müəllim tutub öyrənsin. Millət vəkili daha sonra Elmar Məmmədyarovla bağlı zarafatyana təklif də edərək belə deyib. Dilçilik institutunda sözlərin yazılış qaydası, orfoqrafiya ilə bağlı sözlük hazırlanır və mübahisələrə səbəb olur. Mən də orada təklif elədim ki, Elmar Məmmədyarovu Dilçilik institutuna məsləhətçi kimi işə götürsünlər, onlara kömək eləsin.